bir dəylədim ki, son 5 ilin ən qaçaqaçlı iyun-iyul ayını yerli nəşriyyatlardan, yazıçılardan, həmçinin dost-tanışdan kitab bağlaması almaqla keçirmişəm. Matax oxucu yerinə qoyulmağın xoşbəxtliyi altında Plandan kənar bir video çəkmək qərarına gəldim. Adı hallanan kitablarımın bəzilərini artıq mütaliə etmişəm, onlar haqqında ayrıca mütaliə hesabatı çəkməyi planlaşdırıram. Çox uzatmadan keçirəm kitablara, siyahını bağlamaları aldığım tarixlərə əsasən tərtib etmişəm. Birinci hədiyyəmi Buksendan aldım. Seymur Bəyməndə yeni nəşrlərini göndərmək istədiyini yazanda yaxşı mənada təəccübləndim. Bağlamadan bir kitabın çıxacağını gözlədiyim halda iki kitabın çıxması təəccübümü daha da artırdı. Bunlardan biri nəşriyyat son nəşri. Fransız yazıçısı Jean Jeanonun Ağac əkən adam hikayəsi idi. Biri də Amerikalı yazıçı Natalie Babbittin uşaq ədəbiyyatı klassikası hesab edilən ölümsüz ailə əsəri. Hər iki kitabı artıq oxumuşam, təəssüratlarımı tezliklə bölüşəcəm. Növbədə hədiyyə yerli yazçılardan biri Vüsal Aydından gəldi. Vüsal bəyin yaradıcılığı ilə çoxdan tanış olmaq istəyirdim. Sadəcə Doktor Said seriyasından daxil olan birinci kitabın ikinci nəşrini və ikinci kitabın çapdan çıxmasını gözləyirdim. Taliya ilə gətirdi ki, müəllif kitablarını özü pay verdi. Hazırda detektiv janrında qələmə alınmış seriyanın birinci kitabı 1 milyonlu xəyanəti oxuyuram. Sohkuman hər iki kitabı bitirdikdən sonra ayrıca video çəkərəm. 3-cü bağlamanı Fabla nəşriyatı göndərdi. Bu İsveç yazısı Ola Lindin Qum canavarı seriyasından 3 kitab idi. Uşaq ədəbiyyatı olduğu üçün Mehn ilə birlikdə oxuyub müzakirə etmək qərarına gəldik. Ümumiyyətlə Fabla nəşriyatı tərcümə ədəbiyyatı üçün seçdiyi kitablara olduqca məsuliyyətli yanaşır. Bundan başqa kitabların bədii tərtibatını da çox bəyənirəm. Üstəlik əsərin tərcüməçisi Vüsalə Əfəndiyəladır. Onun işləri ilə də çoxdan tanış olmaq istəyirdim. Əlimə yaxşı bəhanə düşdü. 4-cü hədiyəyə heç gözləmədiyim və tanımadığım bir yerdən gəldi. Azərbaycanlı yazıçı Ramin Əhmədovun müəllifi olduğu Orxan Pamukun evində əsəri ilə tanış olmaq imkanı əldə etdim. Artıq bu kitabı da oxuyub bitirmişəm və müəllif və əsər haqqında müəyyən fikirlərim formalaşıb. Ümid edirəm yaxın gələcəkdə təəssüratlarımı bölüşməyə imkanım olacaq. Keçən növbəti hədiyyəm bunu dostum Tural Əlisoy bağışlayıb O bu hədiyyəni hələ qış aylarında vermək istirdi. Sadəcə artıq pandemiya düşdüyü üçün onu yaz aylarında əldə edibiz və bu yaxınlarda oxuyub bitirə bilmişəm. Bu İrlandiyalı yazıçı John Boynun Holokost, Yahudi soyqırımı mövzusunda qələmi aldığı zolaqlı pijamalı oğlan kitabıdır. Bu kitab barədə də təsüratlarımı bölüşəcəm. Və gəldik chatdığı siyahının göz muncuğuna. Son illərədək blog fəaliyyətini yaxından izlədiyim və bəyəndiyim. Sərf bloglarımız sayəsində tanış olduğum Səbinnədən qucaq dolusu kitab almışam. Nə acəbsə bu videonu çəkənə qədər səbrimi basa bilib bağlamanı açmadım. İndi xarici booktuberrlar kimi həmin kitabları kamera önündə açacağam. Ümid edirəm həyecanımı ötürmək qabiliyyətim soyuq qanlığımdan üstün olar və bir balaca da olsa videoya rəng qatar. Elə isə getdik. Özümə də sürpriz olacaq. Beləliklə birinci bağlamadan nə çıxdı? Gözəl bir bloknot. Həyatımda mənə bloknot alan 2 nəfər var. Onlardan biri Orxandır, biri də Səbinnə. Bu bloknotlar o qədər gözəl olur ki, qıyıb işlətmirəm də. İkinci bağlamadan çıxacaq kitabı təxmin edirəm, çünki bu barədə sonuncu 5lik videomda qeyd etmişdim. Hələ də kimliyi bilinməyən italyan yazçısı Elena Ferranti-nin Tənhalıq günləri əsərindən danışanda bildirmişdim ki, müəllifin ən məşhur əsəri Napoli kvartetini bir tanışım mənə hədiyyə edəcək. Söhbət məhz bu hədiyyədən gedirdi. Mənim dahi rəfiqəm 4-lüyə daxil olan ilk romanı. Ümumiyyətlə kvartet Lenon və Lila adlı iki qadının dostluğundan bəhs edir. Azseller İtaliyada məsni Napolidə baş verdiyi üçün Roman mənə 2 qat gəlbi deyə gəlir, çünki Napoli şəhəri uzaq keçmişdə mənimlə çox pis zarafat edib. Nə isə mövzumuz bu deyil. Dördlüyün digər 3 hissəsi, Yeni adın hekayəsi, gedənlər və qalanlar və itkin uşağın hekayəsi adlanır. Və gəldik çatdıq sonuncu bağlamaya. Obba burdan da Julian Barnes çıxdı. Deməli Julian Barnes yaradıcılığı ilə tanış olandan sonra ətrafımda olan hamının baş qulağına aparmışdım. Təcrübəsiz vaxtlarım idi kitab tövsiyəsini xüsusi məziyyət hesab edirdim. Səbbinə də öyrəndi ki, kitabxanamda bu əsərlərin kağız formatda nüsxəsi yoxdur. O da onları hədiyyə edəcəyini demişdi. Düzü bu söhbətlər mənim yadımdan çıxmışdı. Xoş sürpriz oldu. Hələlik bu qədər. Kitab hədiyyə edənləriniz çox olsun və ən əsası hədiyyə verilən kitablar ürəyinizcə olsun.